Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Kongo Demokratik Respublikasından qonşu ölkələrə yayılan meymun çiçəyi virusu dünya səhiyyə ictimaiyyətini ciddi narahat edən yeni bir təhlükə kimi ortaya çıxıb. Virusun sürətlə yayılması nəticəsində Burundi, Kenya, Ruanda və Uganda kimi ölkələr də bu təhlükə ilə üz-üzə qalıb. Ümumdünya Səhiyyə Təşkilatı bu vəziyyətin ciddiyyətini nəzərə alaraq, son 2 il ərzində ikinci dəfə qlobal ictimai səhiyyə sahəsində fövqəladə vəziyyət elan etməyə məcbur qalıb. Bu addım virusun daha geniş yayılmasının qarşısını almaq və qlobal ictimai sağlamlığı qorumaq məqsədilə atılan vacib bir tədbir kimi qiymətləndirilir. Bu vəziyyətin inkişafı və onunla bağlı alınan tədbirlər, beynəlxalq səviyyədə sağlamlıq sistemlərinin hazırlıqlılığı və uyğunluğu baxımından mühüm əhəmiyyət kəsb edir.